Məhəmməd Füzulinin 530 illiyinə həsr olunmuş Füzuli günləri Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının səhnəsində davam etdi. Türk Mədəniyyəti və İrsi Fondunun təşkilatçılığı ilə Qazaxıstan və Azərbaycan xor kapellalarının Çölün Ruhu adlı möhtəşəm konserti gerçəkləşdi. Biz 39 nəfər geniş heyətlə təmsil olunuruq. Onlardan 33 nəfər xüsusi repertuar hazırlamış vokalçılardır. Proqramımızda Qazaq xor musiqisi, milli melodiyalar da var. Konsertdə Qazaxıstan və Türk xalqları bəstəkarlarının əsərləri səsləndi. Musiqi dili çox universal dildi. Yəni hər bir xalq olsa bir-birlərin dilini bilməsələr, musiqi insanları birləşdirir. Ümumiyyətlə xor birlik rəmzidir. Biz bu konsertlə kifayətlənmirik. Daha bir konsert Gəncədə olacaq. Hər iki kollektivimiz konservatoriyada ustad dərslərində də iştirak etdi. Şadıq ki, ifaçılarımız musiqimizi uğurla təqdim etdilər. Konsertin yekununda xalq artisti Gülbacı İmanovaya və Merbal Kupanovaya Türk Mədəniyyəti və İrsi Fondunun təşəkkür məktubu və xatirə hədiyyəsi təqdim olundu. Məmməd Məmmədli, Nemət Məmmədov, Vüsal Ələməzadə, Mədəniyyət Xəbərləri.